Bugün toyu olan beyimiz şehidimizin kardeşidir. Hümbet Yağubov. Bu bulak da onun adına ihsan edilmiştir. Cəmi şehitlerimize Allah'tan rahmet dileyirik. Qazilərimize can sağlığı arz edirik. Bundan sonra bizim çox-çox şehid ailələrinə xidmətimiz olacaq. Çünkü onların borcu heç bir zaman bitmir. Biz bağda əkirik, belə gözəl açmır şəhid. Sənin nur üzündən açır bu güllər. İnan ki, sənin nur üzündən açır. Bizim bağda bunlar balaca-balaca olur. Bax, gör nə qəşəy böyüdü. Ağlama, bugün toy günüdür. Bugün o bir balan evlənir, ağlama. Ağlama, pis oluram, ben de pis oluram. Ağlama, adam bana ağlaya ağlaya karşılamaz ki. Ağlama, gel. Gözün aydın olsun, balan hoşbəxt olsun. Ağlama dayı, ağlama. Dayı da deyirəm, belki benimle yaşdır. Dərd insanı bocaldır. Çok mübarek, çok mübarek, çok mübarek. Allah xeyir versin bu kapıya. Toyunuz mübarek olsun. Biraz tox deyin, danışarıq. Ben bu evin xalam oğludur. Xalanız oğlu, hə? Xalam xalamız oğludur. Həm də mən bunların qohumuyam, yardım rayonundanam. Yardımdan gəlmişsiniz. Yardımdan gəlmişim, o dağlar qoyundan. Birinci sizi salamlayıram. Həmişə toylara gələsiniz. Həmişə xoş belə həyatda, xoş günlər keçirdəsiniz. İndi həyatda, birinci növbədə bütün şəhidlərimin qarşısında baş əyirəm. Şəhidlik uca zirvədir. Allah mərhəmmədə yoldaşına səbir versin, səbir əta eləsin. Öbür uşaqlardan yarısın. Hani bu neçə ildir rəhmətə gedib, inanırsan bu kilfət bir yanadır, bu şəhidimiz bir yanadır. Gedir qəbir üstə, qəbir üstə ağlayır, sıtxıyır, şeylir. Mümkün deyir. Yani o bir rəhmətli ümbət bir yanadır, bu dörd nəfər uşaq bir yanadır. Bunun için bax görürsünüz, fikir verirsiniz bu həyat bacıya, toylu. Onun hesabıyla restoranda eləyir. Yani qəlb açılmır da, nə qədər desə də, gülsə də, qəlb açılmır. Allah şəhidimizi bir daha rəhmət eləsin. Xoş gəlibsiz, İlqara xoşbəxtliyi arzulayam. Mərhəmədə göz aydınlığı verirəm. Həyatı bir gün gələn, bir gün gedəcək. Allah səbir versin mərhəmədə də. Allah xeyrin versin balasın, Allah xoşbəxt eləsin. Çox sağ olun. Sağ olun. Sizin də balalar Allah xoşbəxt eləsin. Sağ olun. Burada ürəyinizdə bir toxtaq tapdınız, təpər tapdınız, söz dediniz, o bizim için çok qiymətlidir. Yani çok sağ olun. Kövrəlir, mümkün deyil. Nə qədər eləmişsin, göz yaşları istər istəməz bir üzə verir özü. Nə qədər deysin də, gülsün də, qəlb. Allah, o qəlbin, Allah ona şəfa versin. Qəlbin deyilsin olmasa bir balaca gülər özü yaratsın onun için. Yani qəlbinə mümkün deyil. Nə qədər axşam dönənlər, axşam şəhid ailələri buradaydı. Hamısına baxırsan, şükür məsləhətinə. Şəhidlərimizi Allah rəhmət eləsin. Şəhidlərimizi qarşısında bir daha baş əyirəm. Allah mübarək eləsin. Allah xoşbəxt eləsin. Sağ olun ki, sahib gəlmişsiniz. Çox sağ olun. Xoş gəlmişsiniz. Sağ olun. Allah mübarək eləsin. Boya başa çatanlardan olsunlar. Oğlu, uşaqlı, qızlı, itib şeyli olsunlar. Nə səbiyyərlər? Belə böyük bir ailə sahibi olsunlar. Asasının, anasının bizim gülər alın açıq eləsinlər. Amin. Allah dünyamızı sakit eləsin. Amin. Allah bizim cəhbədə olan əskər balalarımızı öz pənahında saxlasın. Amin. Azərbaycanın bayrağın, Azərbaycanın gerbin, Azərbaycanın müstəqilliyin əlindən almasın. Allah Taala xalqımıza güc, millətimizə bərəkət, gümrahlıq versin. Amin. Bundan artık başka söz diyebilmem. Allah mübarek eylesin, hoşbaxt olsunlar. Çok sağ olun.